Lashmişdi Salmani Farsi Hazreti Ali'nin hayatında Hazreti 27 sünni vardı. Damustan xurma yedi, attı xurmanı dəydi Salmana dənəsi. Bunu Əbülqasim Quşeyri üləmayı əhli sünnətdən nəql eləyirdi. Özümüzdən nəql eləmi ama qahi məsələn bəzilərinin qulağına çəşirməsindən bəzi bəradaran əhli sünnətdə furuğu nəcür məsələn əhadisi əcib qərib nəqli ağa öz kitablarızdan nəql eləyəm də qulaq verməyəsən öz kitab Əbülqasim Quşeyri İmam Şafiidən təqlid eləy Şafii məzhəbdir Əbülqasim Quşeyri öz kitabında nəql eləy dey attı xurmanın dənəsin dəydi Salmana Salman baxdı gördü Ali idi dedi Ali mənim 200 sinnim var Salman çox ömür eləyib axı bu qoca kişilə cavan iç 27 sinni var suxluğu olar Əmirəlman budur sən məndən böyüsən yadva gəley dəşti ərcən tez dit şimdi dəşti ərcən dəşti ərcən de mənə görüm o dəşti ərcəndə nə oldu məcər orada səni şir yeməydi Salmanlı o cür idi mən vəxti ki kitabları oxudum Peyğəmbərin sifatin tamam ədyanı qoydum kənara dədəmin dinin qoydum kənara dədəm mütərəssi məni öldürə Salman deyə atam mütərəssi məni öldürə qaçdım evdən qaçdım getdim biyabanda yatdım biyabanda ehtiyacım vardı girəm suya bir rudxana vardı girdim suya bir dənə şir gəldi otdu libasımın üstündə Allaha yalvardım nagihan gördüm bir ağa zirehə geyinirdi ata səvar gəldi varid oldu bir şəmşir vurdu iki bölündü şir şiri vurdu kənara ondan ağa buyurdu o mən idim o mən idim Əmirəl-Möminin o əsli vilayəti təməssül tapıb tutur tarixi bəşəriyyətə. Əvvəl xilqətdən. Ağa buyurdu, o mən idim. Bəs Salmana dedi, Salman, heç yadıva gəlməyib iş gördün. Dedi, niyə bir gül verdim. Ağa əlin saldı damənlə, dedi, bu gül döydü. Salman təəccüb tutdu Salmanı, vəhşət elədi. Durdu, qaçdı məhzəri Peyğəmbərə. Ondan Peyğəmbər buyurdu, Salman Ali sirri aləmi xilqətlidir. Ali belə bir vücuddur. Bir vücud idi ki, süfrəsi nizam-ı təçvində sərilibdir. Ona xatir bu hədisi oxuyayım siz üçün, o baqi mətləbdə idamə verim. İbn Abbas, Abbas əmuyi Peyğəmbər varid oldu Peyğəmbərin məhzərinə. Arz elədi, ya Rasulallah, mən, sən, Ali, hamısı məcə sülbi Əbdülmütəllibdən gəlməmişik. Bəli, sülbi Əbdülmütəllibdən gəlmişik. Və niyə Allah sizi bizə fəzilət verib? Niyə Əlini Allah belə ücəldibdi? Həzrət buyurdu, otu əmu, otu sənə xəbər verim. Oturandan sonra buyurdu, əmucan, bu aləmin ağazı xilqəti bizlə başlanıbdir. İbtidai xilqəti aləm. İnnəllaha xələqəni və xələqə aliyyən və la səmaun və la ərzun və la cənnətun və la narun və la lovhun və la qələmun və la kursiyun və la ərzun Xudavənd təbarəş və təala bizi xəlq elədi dər hali ki heç nə mənə xəlq eləməmişdi. Ali ilə məni xəlq elədi. İstədi ki, xəlq eləyə bir dəfə fəqət kələm danışdı. O kələm nur idi. İkinci kələm məni danışdı, o da ruh idi. Onları bir-biri ilə qatışdırdı. Bir həqiqətdən o həqiqəti iki parça elədi. Bir parçası mən oldum, bir parçası Ali. Bir həqiqətdən. Və summa fətəqə min nuri nurəl ərş. Ondan sonra mənim nurumdan ərşi vücuda gətirdi. Ərş pərvəzqarı aləm. ثم فتق من نور علی نورش نور السماوات و الارض göyün yerin asman hafdundan ta alemi mülk ve melekut tutuşan hamısının nurun Ali'nin vücudundan halk eledi Ali'den vücuda getirdi ثم فتق من نور الحسن نور الشمس bu nur şemsi nur imam Hasan'dan müşekkil idi nur Hasan'dan nur kamer fahum azallu min eş-şems vel kabar ve ana azallu min el-arş ve Ali'un azallu min es-semavat vel arz biz bunlardan Xaruy, ağlam xilqətdən yuxaruy. Yəni, əsli xilqətdə biz xilqətün pedəriyyük. O da Əmirəl-Möminin buraya ənə xalqı səmavat vələr.
من جویگیر خلق الیانم، نه اینکه که دای خدایی الیه نعوذ بالله، یعنی حقیقت وجود من نه خلق الوبته، من واسطه فیضم، واسطه فیض، واسطه فیض ربوبی، بو واسطه فیض ربوبیدن شفرتنن گره بیز معرفت گتره، انسانیت گتره، کمال گتره، بیزمیز آتردارد، قفو بیزمیز آتردارد، بو قفودن گره آلاق، آزه قانه olmayay. بعد حضرت buyurdu. Sonra Allah bir sahabi az zulmet yolladı. Bir bulut geldi. Karanlık idi. Her tarafı tuttu. Melekler tesbih eylediler. Dediler sana an veriyor Allah bu envar-ı mükaddesçe. Bize nur vericinem. Bizi zulmetten çıkartcinem. Allah tebareç ve teala o vakt halaka nur-ı Fatime. Nur-ı Fatime'ni halkaladı. Tamamı göğün Fatime'nin nuruyla ışıklandı. O da Fatime'ye değil Zahra. Ondan meleçler meşgul oldu. Subhanallah'a tesbihye Kudaya. Bunlar ne cirami envardı. Şu bunlara hatır bize feyiz nazirliysen. Rahmet nazirliysen. Meşgul oldular. Allah'tan kitap geldi. Melaiketi. Ay benim meleçlerim. İzzeti ve celali. Andosun izzetime. Andosun celalime. Le ez'elenne sevabe tesbihikum. Ve tegdisikum ila yevmil qiyame. Le muhibbi hazihil mere. Ve abiha. Ve ba'liha. Ve baniha. Siz qiyamete cəd təsbih döyün, ibadət edin, zikr döyün, səbabın qərar verəcəyən bu xanımın dostları üçün. Hər kəs bu xanımı dost tuta, hər kəs bu xanımın ərin dost tuta, hər kəs bu xanımın atasın dost tuta, hər kəs bu xanımın balaların dost tuta. Və xərəcə Səlman, Səlman deyik. Xərəcəl Abbas, Abbas çıxdı Peyğəmbərin məhzərindən, əlini gördü, tutdu əlini, sıxdı sinəsində. Əli, sən nə həqiqətsən, mən səni tanımaydım. Əlini gedə tanıyasan. Allah belə bir süfrə açıbdı aləmdə, vasitəyi feyzi əmirül müminin Əli ibn-i Əbi Talib əleyhi səlamdir. O da hükumətinə baxıysan, zibatərin hükumət